Gözəl səsi var, gözəl mahnılar ifa eləyir. Onu sizdən elə mən də şəxsən yaxından tanıyacağam. Görmə məhdudiyyətli həvəskar ifaçı balaca Fatiməyə yaxşı ki varsan dedik. İnsanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. İllərdir efirlərdən kənar gəzən Şiron qrupunun eks-üzvü Sənan nədən gileyləndi? Kaş ki hamı göründüyü kimi olar həyatda. Bəzən insan dostluq elədiyi insanları belə gec tanıyır. Eksklüziv ifa və maraqlı söhbətlərlə bu buraxılışımız da ürəyinizcə olacaq. Şirin gəlir dilimə adın ən gözəl sözüm. Səni bala bala, bala bala sevim gərək. Düşüb ol Bazar günü saat 16-da ARB-də. Baş sponsor Apro Hospital Diaqnostika və Müalicə Mərkəzi.